Video çekelim. Hadi çekirəm də. Şey oldu. Başlattı sana. Rəbbimizin haqqı olduğunu, haqq selamların qəbul eləmirdiniz. İndi haqq çatdı. Budur kafirlərin axırı. Radikal şiəliyin Azərbaycandakı gücü hər dəfə Aşura mərasimlərində daha aydın görünür. Demək olar ki, bütün şiə məcibləri sinə vuran, əlində zəncir əzadarlıq edən insanlar olur. Və kimsə sual vermir ki, axı bu nədir? İslam dinində əzadarlıq yoxdur. Dərməzdən qabaq bir neçə dəfə anons vermişdik. Demək, hər kəs qadınları və uşaqları televizorun qarşısından çəkə bilərdi. Bunu etmək istəmirsə, artıq onun öz işidir. Biz öz tərəfimizdən hər kəsin həmin materiala baxmamaq hüququnu tam şəkildə təmin etmişik. İkincisi isə həmin videoda bədəf yerlər mozaik belə bağlanmışdı. Lazım olsa, lap üçüncüsünü də deyə bilərik ki, biz göstərənə qədər o video internetdə də cib telefonlarında da kifayət qədər açıq yayılmışdı. Bütün bunlardan sonra kimlərsə lideri güya pornografiya göstərməkdə suçlaması sadəcə olaraq... Gözlərini sakitləşdirdilər. Qoşlar üçün yazılıb. Seksdən sonra bir də eləyək mi, bir də başlayaq. Yəni bu da onların etirazından xəbər verir. Valla bilmiyorum başka koçlar deyince hemen artık kızarmışım ve utanıram. Ve sonda ehtiraslı bürcülerimize sözüm. Özlü seksi hesab edirsən. Böyle deyirlər ki, yani senin rəqslərin belə elə çox cazibədar görünür. Qıraqdan belə izlənilir. Arzum harada hazırlaşır. Seksi görsənmək istəyir. İlk növbədə neynir? Bir neçə gün əvvəl bir Azərbaycanlının Suriyada bədbəxtin birinin başını kəsdiyini nümayiş etdirən bu kadrlarda göstərmişdik. İnşallah Rabbimin izindən cəhənnəmə getdi. Gözlərini sakitləşdirdilər. Qoşlar üçün yazılıb. Seksdən sonra bir də eləyək mi, bir də başlayaq. Yəni bu da onların etirazından xəbər verir. Valla bilmiyorum başka qoşlar deyincə hemen artık qızarmışam ve utanıram. Və sonda ehtiraslı bürcülərimizə sözüm.